At-Tğabun Karşılıklı Aldanma Suresi Medine'den nazil olmuştur. 18 ayettir. Bismillahirrahmanirrahim. Bağışlayan ve Mehriban Allah'ın adıyla. Yüsbihû Lillahi mâ السماوات وما في الأرض له الملك وله الحمد، له الملك وله الحمد وهو على كل شيء قدير Yer və göylər bir də göylərdə və yerdə nə varsa hamısı Allahın dil və hal ilə zikridir. Onu hər hansı bir nöqsandan və ibrdən paç bilir. Nüfuzlu əmr və bütün varlıq aləmi üzərində hökmranlıq ona məxsusdur. Həm səna yalnız ona layiqdi. Hər bir sitayiş ona gaydır ve hakiki hem senanı yalnız o özü edebilir. o her şeye müklak surette kadirdi ve Allah sizi kafa ve وَاللّٰهُ بِمَا تَعْمَلُونَ Sizi yaradan O'dur. Sizlerden bazılarınız kafir, bazınız ise mü'mindir. Allah hem üreyde, hem de emelde ettiğiniz her bir işi görendir. خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ بِالْحَقِّ وَصَوَّرَكُمْ فَأَحْسَنَ صُوَرَكُمْ وَإِلَيْهِ الْمَصِيرُ O gökleri حق yeri hak ile uca ve ali bir və sizə belə xüsusi bir şəkildə surət verdi və surətinizi və bədən üzvlərinizin ruhu və insani sifətlərlə uyğunluğu baxımından gözəl etdi. Sizin və digər canlıların dönüşü ona tərəftir. يعلم ما في السماوات والارض ويعلم ما تسرون وما تعلنون والله عليم بذات الصدور Allah köylerde ve yerde olan her şeyi bilir, gizlettiğinizi de, aşkar ettiğinizi de bilir. Allah sizin üreğlerinizdekini, beyninizdeki fikir ve düşünceleri, ruhu hususiyetlerinizi bilendir. ألم يأتكم نبأ الذين كفروا من قبل فذاقوا وبال أمرهم ولهم عذاب أليم Bundan önce كافر olan kestlerin haberi size gelmedi Onlar öz işlerinin zərərini və pis aqibətini daddılar. Onlar üçün ağrılı bir əzav vardır. Zəlikə <Sessizlik> bi ənəhü kənət tətdiyim bil bəyin فقالوا أبشر يهدوننا فكفروا وتولوا واستغنى الله Vallahu ganiyyun hamid O əzab buna görədir ki, daim peyğəmbərləri təvhid və öz peyğəmbərlikləri barədə onlara aydın dəlillər gətirirdilər. Onlarsə deyirdilər: "Məğer özümüzdən olan bəşər mi bizi doğru yola yönəldəcək?" Beləliklə kafir oldular üç çevirdilər Allah onları məhv edər ey iman və itaatlərinə ehtiyacı olmadığını izhar etdi Allah zaten heç bir şeyə muhtac deyil vəsifətləri həm dolunmuş həm sənə edən və sitayış olunandır زَعَمَ الَّذِينَ كَفَرُوا أَن لَّن يُبْعَثُوا قُل بَلَى وَرَبِّي لَتُبْعَثُنَّ ثُمَّ لَتُنَبَّؤُنَّ بِمَا عَمِلْتُمْ وَذَٰلِكَ عَلَى الله يسير. kafir olan kesler asla dirildilmeyeceklerini güman edirler. De, خَيْرٌ رَبِّمَا andolsun OLSUN Kİ Sonra da size ettikleriniz emeller haber verilecektir. Ve bu diriltme, Allah için asandı. Ve aminu billahi ve resulihi Allahu bima Allah'a onun resuluna ve nazil ettiğimiz nura Kur'an'a iman getirin. Allah ettiğiniz emellerden kaberdardı. Yawma <laughs> yecmeukum li yawmi ومن يؤمن بالله ويعمل صالحا يكفر عنه سيئاته Öyle bir günde dirildileceksiniz ki, sizi toplanma günü için cem edecekler. Mez o gün birbirini karşılıklı ziyana uğratma günüdür. Dünyada hüquqları zayi ettiklerine göre, birbirlerinin mükafatlarını alarlar veya azabı birbirlerinin üstüne atarlar veya hud cennet derecelerini cehennəmin təbəqələri ilə dəyişəllər. Və kim Allah'a iman gətirsə və yaxşı iş görsə, Allah onun günahının üstünü örtər və onu evlərinin və ağaclarının altından çaylar axan cənnətlərə və barlara əbədi olaraq daxil edər. Budur böy isadat. والذين كفروا وكذبوا بآياتنا أولئك أصحاب النار خالدين فيها أولئك أصحاب habun nar khalidina fiha wa bi s-sawir ve kafir olup bizim ayelerimizi ve nişanelerimizi tekzip ve inkar eden kessler od ehlidiler onlar orada ebedi kalarlar ve oran nece de pis bir dönüş yeridir 妈。 Allahın yaradılış iradəsi olmadıqda heç kəsə bir müsibət üz verməz. Bu həmin şəxsin öz günahları yaxud da varlıq aləminin kamil nizamı əsasında olar. Və kim Allah'a iman gətirsə, Allah onun qəlbini başqa mənəfət və kamallara doğru yönəldər. Və Allah hər şeyi biləndir. وأطيعوا ha şəriət işlərində itaat edin və onun rəsuluna vacibi əmrlərdə itaat edin əgər üst çevirsəniz bizim rəsulumuzun öhdəsinə düşən yalnız açıq-aşkar təbliğdir insanları qəbul edib əməl etməyə məcbur etmək deyil dir çünki bu imamətin vəzifələrindəndir axirət əzabı vermək də O'nun vazifesi değildir. Çünkü bu, ribubiyet meselelerindendir. Allah'u la ilahe illa hu ve ala Allahi fel yetevekke mu'minun Yeganə vücudu vacib olan Allah. Ondan başqa bir tanrı yoxdur və möminlər yalnız Allah'a təvəkkül etməlidilər. İradə və istəkdən başqa özlərinə aid olan bütün işlərin baş verməsini yalnız ondan bilməli və onun öhdəsinə qoymalıdırlar. Ya yeah. وَإِن تَعْفُوا وَتَصْفَحُوا وَتَغْفِرُوا فَإِنَّ اللَّهَ غَفُورٌ رَّحِيمٌ ey iman getirenler Zevcelerinizden ve evladlarınızdan bazısı sizin düşmanınızdır. İmanınıza göre Sizinlə düşmən kimi rəftar edirlər. Onlardan özünüzü gözləyin ki, sizi azdırmasınlar. Və əgər onların pisliklərini və verdikləri əziyyəti aff etsəniz və göz yumsanız və bağışdasanız, Allah da sizi bağışlayar ki, şübhəsiz Allah bağışlayan və rəhmedəndir. Vallahi ində müəcizə bir əcirim. Həqiqətən, mal dövlətiniz və övladlarınız dünya zinəti olduqlarına və başınızı qatdıqlarına görə sizin üçün ancaq bir imtahan vasitəsidir. Ən böyük mükafat Allah yanındadır. فاتقوا الله ما استطعتم واسمعوا وأطيعوا وأنفقوا خيرا لأنفسكم ومن يوق شح نفسه sigi fa'za ikhumul muflihun Allahdan bacardığınız qədər qorxun Onun dəvətini və əmrlərini eşidin İtaat edin Can və mal dövlətinizdən Allah yolunda sərf edin ki bu özünüz üçün daha yaxşıdır Nəfsinin xəsisliyindən qorunub saxlanılan kimsələr məhz onlar saadətə qovuşanlardır. İn <Sessizlik> tunqridu llaha qardan hasanan yudayfu lakum və yəğfir lakum Allah şükür halim Eğer Allah'a gözəl bir borc versəniz, mallarınızdan, əməllərinizdən və övladlarınızdan onun yolunda versəniz, onun mükafatını sizin üçün qat-qat artırar və sizi bağışlayar. Allah qədir bilən Amel kıymetlendirerek güzel mükafatlandıran ve halimdir. Alimul gayb ve azizul hakîm. Allah gizlini de aşkarı da bilendi. Yenilmez güdret ve yaradılış ve şeriyette